Sevinç Hanım, o yerdenki Ermeniler çıkıbla tez bir zamanda, herhalde bu da o eraziler değil ki, orada uzun müddete mina aktaranlarla iş yaparız. Kısa bir müddete o erazinin sakinleri olmuş, geçmiş Xankəndililer, Xocalılar, Əsgəranlılar yaşayış yerlerine köçürülmelidir. Bizde gözlüyürler. Açıkçası məlumatı Azərbaycan Prezidenti Cənab İlham Əliyevin göstərişinə əsasən 86 ailə Füzuliyə köçürüldü. Arkadaş başa düşürəm, onu başa düşürəm, ama eyni zamanda biz elə her şeyi Cənab Prezidenti eğer yükləsə, her şeyi o eləməlidirsə, bu qurumlar nədən ötürüdür? Bu qurumlarda bir hərəkət eləməlidir. Bir adamın fiziki cəhətdən mümkünsüzdür. Yəni bütün işləri görməyə, Sevinç Hanım, başa düşürsün. Bunun Nazirlər Kabineti var, bunun nə bilim icra strukturları var. Hamı gözləyir. Nəyi gözləyirsiniz? İş görmək lazımdır. Bir ay keçib, Sevinç Hanım, bir aydır biz antiterror tədbirlərini bitirmişik. Xankəndi də, Əsgəran da, Xocalı da, biz məskunlaşma həyata keçirməsək, sabah həmin o belə deyək də, de jure de facto indi Qarabağı Azərbaycan ərazisi tanıyan, səhərdən axşama kimi Azərbaycana ləbbey oxuyan Rusiya gətirib yenə də orada hay konuşları dolduracaq Xankəndi və ətraf yerləri. Narahatçılığım budur, başa düşürsün. Biz hələ də baş verənlərdən ciddi nəticə çıxarmırıq. İndi oradan yenə də yekə taxtabaşlar başlayacaqlar, sən kimlərdənsə çox bilirsən. Mən kimlərdənsə çox bilmirəm. Mən sadəcə Azərbaycan vətəndaşı olaraq deyirəm ki, 2020'den sonraki itkilərimizə görə Ermənistandan daha çox Rusiya məsuliyyət daşıyır. Həmin o bastırılmış minalara görə, həmin o açılmış ateşlərə görə, həmin o baş vermiş hadisələrə görə o bölgəyə gəlmiş və o bölgədə hələ uzun illər qalmaq istəyən və o inadkarlığı göstərən Rusiyadır. Açıq demək istəyirəm ki, mən bundan çəkinmirəm. Və biz vaxt itirdikcə, gəlin açıq deyək də, vaxt itirdikcə gətirəcəklər, yenə də ora dolduracaqlar. Baxın görün, dünənləri Paşinyan Avropa Parlamentinin tribunasından nələr deyirdi. Bu həmin Paşinyandır da, nahara qədər bir fikir səsləndirir, nahardan sonra başqa fikir səsləndirir. Yenə də gözləyirik ki, Azərbaycan üzərinə baskı, bizim Xarici İşlər Nazirliyimiz ancaq o futbolda olur, bir tərəfli oyun. Ancaq hücumları dəfələməklə, Avstraliya bəyanat verdi, Avstriya onu elədi, nə bilim Paşinyan bunu elədi, yazıq orada Ayxan Hacızadə, səhərdən axşam, mən elə gəlir ki, heç o evə də gelmir, deyəsən elə Xarici İşlər Nazirliyində binada qalır, çünki səhərə qədər bu erməni yalanlarını, belə deyək də, cavablandırmaq lazım olur və biz yalnız bu işlə məşğuluq, amma xeyli görüləsi işlər var.